Novruz bayramı ilə əlaqədar bir sıra ərzaq mallarına tələbatın artması fonunda əsassız qiymət artımının, yəni qiymətlərin obyektiv əsas olmadan artırılması hallarının vaxtında aşkar edilməsi və qarşısının alınması məqsədilə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti və Anti-İnhisar və İstihlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən istihlak bazarında monitorinqlər intensivləşdirilib. Monitorinqlərin nəticələri təhlil olunaraq əsassız qiymət artımının olub-olmaması araşdırılır. Monitoring zamanı həmçinin maarifləndirmişlər də aparılaraq sahibkarlara əsassız qiymət artımına yol verilməməsi, marketlərdə qiymətlərin malların üzərində düzgün göstərilməsi, istehlakçı hüquqlarının təmin olunması və müştəri məmnuniyyətinin yüksəldilməsi barədə tövsiyələr verilib. Əsassız qiymət artımının, yəni obyektiv əsas olmadan qiymətlərin artırılmasının vaxtında aşkar edilməsi və qarşısının alınması məqsədi ilə İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən mütəmadi olaraq monitorinqlər həyata keçirilir. Bayram qabağı əhalinin alıcılıq ehtiyaclarının artması səbəbindən və istehlakın artması səbəbindən bu monitorinqlərin həm sayı, həm də əhatə dairəsi genişləndirilmişdir. Monitorinqlər həm bilavasitə, həm də dolayısıyla həyata keçirilir. Monitorinqlər zamanı sahibkarlara, yəni ticarət müəssisələrində fəaliyyət göstərən sahibkarlara, xüsusilə də qiymətlərin, malların, məhsulların üzərində aydın göstərilməsi, məhsulların vitrinlərdə olan qiymətləri ilə kassadakı qiymətlərinin eynilik təşkil edilməsi, son günlər əhalinin daha çox marketlərə müraciət etməsi səbəbindən əhalidə yaranan hər hansı bir narazılıq olduğu halda həmin narazılıqları daha ciddi araşdırmaları və bu müraciətlərin operativ araşdırılması və müştəri məmnuniyyətinin yüksəldilməsi ilə bağlı xüsusi tövsiyələr verilir. Qeyd edək ki, əsassız qiymət artımına yol verilməklə istehlakçıların hüquqlarının pozulmasına gətirib çıxaran hərəkətlərə yol verən sahibkarlıq subyektləri barədə ciddi məsuliyyət tədbirləri görüləcək. Cinayət tərkibli hallar aşkar edildiyidə isə toplanmış materiallar hüquq mühafizə orqanlarına göndəriləcək.